sizin istəməyinə baxmayaraq evlənir. 3 dəfə 1907-ci il rəssam dostu Leopold Zborowski'nin köməyi ilə birinci sərgisini baş tutmağı planlayır. Amma çəkdiyi şəkillərin çoxunda lüt qadınlar təsvir olmadığına görə Paris polis tərəfindən sərgi bağlanır. Əslində elə buradan başa düşə bilərik ki, modellərin yaradıcılığı heç bir rəssam üçün asılı olmaz. Maraq tərəfi isə onun çəkdiyi qatın partiklərinin gözləri olur. Bu modellərin özünə başlıq bir cəhsi olur. Bir gün Cenk'in partikli çəkərkən modellərin onun sualına ne gözləri tutur və cavab verir ki.